Bir daha hoş gördüyüz balalar. Deməli çevirədən mütənasib parçalara davam edək. Səhifə neçədir? 217. 21-ci çalışmadan başlayaq. Toxunanların kəsişmə nöqtəsindən çevirəyə qədər ən qısa məsafə radiusa bərabərdir. Toxunanlar arasındakı bucağı tapın. Çevirəyə 2 dənə toxunan çəkirəm. Toxunanların kəsişmə nöqtəsindən çevirəyə qədər ən qısa məsafə budur. Bizə deyir bu radiusa bərabərdir. Aradakı bucağı tapaq. Elə ki bu nə deməkdir? Toxunanlar bu formada kəsişirlər. Alınan iki dənə bucaq. Biri bu olur, biri isə bu olur. Bu bucaqları tapacaq. Kiçik hansıdırsa onu götürəcəyik. Demək belə. Buranı mərkəzlə birləşdirirəm. Bu da radiusdur. Və bizə deyir ki, toxunanların kəsişməsindən çevrəyə qədər ən yaxın məsafə. Ən yaxın məsafə budur. Bu da radiusa bərabərdir. İndi radius buradan da çəkirəm. Radius toxunana perpendikulyardır. Buradan da çəkirəm radius. Radius toxunana perpendikulyar oldu. Yəni həmişə perpendikulyardır, bildik. İndi düz bucaqlı üst bucaq. Və ya bu düz bucaqlı üst bucaq. Katetin biri radiusdur, R. Bu katet isə 2R-dir. R, 2R. Deməli katet hipotenuzun yarısında bərabərdirsə, həmin katet qarşısındakı bu bucaq 30 dərəcəyə bərabər olacaq. Bura 30 isə bu da oldu 30 dərəcə. 30-30 oldu neçə dərəcə? 60 dərəcə. Bura 60 dərəcə olanda 60-ın qonşusu 120 dərəcə olur. Çünki 120 ilə 60-ın cəmin olmalıdır 180 deyilir. Deməli, toxunanlar kəsişməsindən alınan kiçik bucaq 60 dərəcədir, böyük bucaq 120 dərəcə. Bizdən kiçik bucağı istəyirik, cavab B bəndi. 22-də deyir, radius R-ə bərabər olan çevrəyə çəkilmiş toxunanlar arasındakı bucaq 60 dərəcədir. Toxunanların kəsişmə nöqtəsindən çevrəyə qədər ən qısa məsafə. Elə bunun tərsi nəsidir? Toxunanlar arasındakı bucaq 60 dərəcədir. Çevrəyə qədər ən qısa məsafəni tapın. Bu radiusdur, bu da radiusdur. Buradan bura nə qədərdir bəs? Demək 60-ı böldüyü 2-yə. 30 dərəcə, 30 dərəcə, 30-ın qarşısındakı bu hipotenuzun yarısı. Demək bu olacaq 2 radius. Bu onsuz da radiusdur. Və balaca hərflə də yaza bilərdi, önəmli deyil. Sadəcə burada böyük hərflə verib deyə biz də böyüklə yazdıq. Buradan bura radiusdursa, buradan burada bu hissədə radius olacaq. Niyə R üstə gələyir, gərək 2R eləsin. Və salam, deməli toxunanların kəsişməsindən çevrəyə qədər məsafə olacaq R. Belə yazıq da bunu A, B yazıq. A, B olacaq R, A bəndi. 22-də. İndi sizdən birdən ən uzaq məsafəni istəyərdir. Ən uzaq məsafə bax, A-dan bura qədər məsafə olacaqdır. Məsələn, A, C. Bu R-dir. Bu da R-dir. Bu da R-dir. A, C-ni istəsəkdir. Olacaqdır 3R. Bu da oldu nə? 22. 23-ə baxaq. O, B, A, C. Deməli, O, D, 3. O, D, 3. O, C, 5. O-dan C-yə qədər. O, C radiusa bərabərdir, 5. Deməli, bu 3-dürsə, bu 2 olacaq. 3 üstə gəlir ki, 5 edir. Sonra OC perpendikulyar AB. Burada 90 dərəcə. AB vətərinin uzunluğunu tapın. Baxın, OB də 5-dir. OB də radiusdur axı. OA da 5-dir. Radiusdur. Bu 5. 5, bu 3. Bura olacaq 4. Pifaqor ədədləri. Pifaqor ədədlərinə görə düz bucaqlı üst bucaqdır. Bir katet 3, digər katet. Hipotenuz 5, bir katet 3 isə digər katet 5 eləyir. Çünki 3-ün kvadratı ilə 4-ün kvadratını toplayanda nə eləməlidir? 5-ün kvadratı edir, yəni 25 edir. Demək, B-də 5 olsa, yenə 5, 3, AD-də 4-dür. AB-nin uzunluğu nə oldu? 4, 4. Bərabər 8. Demək, 23-də oldu nə? A bəndi. İndi baxaq 24-də.
Görü 24 nə. Radius isə bərabər və tərin uclarından çevrəyə çəkilmiş toxunanlar arasındakı böyük uzağı tapın. Deməli vətərdir. Radius isə bərabərdir. Bu vətərin uclarından çevrəyə toxunanlar çəkirik. Bu toxunanlar arasındakı uzağı tapaq. Çevrənin mərkəzi ilə birləşdirirəm onu. Bu deyir radiusa bərabərdirsə, bunlar da onsuz da radiusdur. Deməli oldu bərabər tərəfli üst bucaq. R. 60 dərəcə, 60 dərəcə, 60 dərəcə. Radius bu toxunana perpendikulyardır. 90 dərəcə olur bura. 60 isə bu da oldu 30 dərəcə. Demək 60 isə bu da oldu 30 dərəcə. 30 alfa bərabər 180 dərəcədir. Alfa bərabər 120 dərəcə. Toxunanlar kəsişəndə 2 dənə bucaq alınaraq. Bu alfa 120 dərəcə olsa, betdə olacaq nə? 60 dərəcə. Çünki bu ikisinin cəmi 180 dərəcədir. Bizə deyir toxunanlar arasındakı böyük bucaq. Böyük bucaq 120 dərəcə. Deməli bizim cavabımız oldu nə? 120 dərəcə. Çevrə xaricinə götürülmüş nöqtədən bu çevrəyə çəkilmiş toxunanların toxunma nöqtələri. Toxunma nöqtələri. Deməli, çevrə xaricindəki nöqtədən 2 dənə toxunan çəkdik. Toxunma nöqtələri bunlardır. A, B nöqtələri. Bu çevrəni 1 böl 8 nisbətində bölür. 1 böl 8. Deməli, 1 alfa, 8 alfa. Deməli, bu alfa, bu da 8 alfa. Toxunanlar arasındakı böyük bucağı tapın. Toxunanlar arasındakı bu bucaqları tapaq. Demək, bu alfa, bu da 8 alfa. Bütöv çevrəni əhatə elədiyindən olur 360 dərəcə. Demək, 9 alfa bərabər 360 dərəcə. Alfa 360-ı 9-a bölürəm, eləyir 40 dərəcə. Demək, alfa oldu 40 dərəcə. 8 alfa oldu. 8 vur 40. 320 dərəcə. Toxunanlar arasındakı bu bucağı betta götürürəm. Betta ilə bu, yəni çevrəyə 2 dənə toxunan çəkilib, bu bucaqla, bu qövsün dərəcə ölçüsü cəmi düsturə görə 180 dərəcədir. Deməli, betta bərabər 180-dən çıxdım 40-ı 140 dərəcə. Betta 140 dərəcəsə, bettanın qonşusu qamma nə olacaq? 180 dərəcə, bu ikisinin qonşudur. Qonşu bucaqların cəmi 180. 180 dərəcədən çıxıram bettanı, yəni 140 dərəcəni edir 40 dərəcə. Bu da oldu nə 40 dərəcə. Toxunanlar arasındakı böyük bucaq istəyirdi bizdən. O da oldu abəndi 140 dərəcə. Cavabımız nə oldu? 140 dərəcə. 26-cı çalışmada bitdi. A nöqtəsindən çevrəyə 2 toxunan çəkilmişdir. A nöqtəsindən çevrəyə 2 dənə toxunan çəkirəm. A nöqtəsindən çevrənin mərkəzinə qədər məsafə 2 sm. Çevrənin mərkəzini götürək. Deməli A bərabər 2 sm. Toxunanlar arasındakı bucaq düz bucaq olduğunu bilərək çevrənin uzunluğunu tapın. Bu toxunanlar arasındakı bucaq 90 dərəcədir. Yəni düz bucaq. Bucaq A bərabər 90 dərəcə. Çevrənin uzunluğunu tapmaq üçün bizə radius lazımdır. Bu AO həm də tən böləndir. 90 dərəcəni bölür 2 yerə. Olur 45 dərəcə, 45 dərəcə. Bura 45 dərəcəsə, bu 90 dərəcədirsə, bu bucaq da 45 dərəcə olacaq. Düz bucaqla üst bucağın bucaqları 45-45. Deməli, oldu bərabər yanlı üst bucaq. Bu R-dirsə, bu da R-dir. Düz bucaqlı üst bucaqda iki tərəf, bərabər yanlı düz bucaqlı üst bucaqda, deməli, belə idi də. Bura A, bu A olanda hipotenuz kökdə 2A olurdu. Demək, bu R, bu R olanda AO olurdu nə? Kökətdə 2R-ə. Deməli, AO bərabər kökdə 2R. A-nın uzunluğunu da verib 2. Bu
Buradan R bərabər 2-ni bölürəm köşdə 2-yə. 2-nin özünün köşəsi olanda köşə 4 edir. Köşə 4 böl köşdə 2. 4-ü 2-yə bölürəm, indi köşdə 2. Çevrənin uzunluğu 2 pi r. 2 vur. Pi vur r. Yəni kök altda 2. Yəni 2 köşdə 2 pi. Vəssalam. Bu da oldu nə? Çevrənin uzunluğu. Əgər sahəsini istəsəydi bizə dairənin sahəsi pi r kvadrat olardı. İndi r-in də yerinə köşdə 2 qoyub həllini yerdik. Bizdən bunu istəmədi. Demək 28-ci çalışmada bir nöqtədən çevrəyə 2 toxuna çəkilmişdir. Çəkək çevrə. İki dənə toxuna çəkilmişdir. Bu nöqtədən toxumun nöqtələrinə qədər olan məsafə 10. Demək toxumun nöqtələri budur. B, A. C ilə C bu 10. Toxunma nöqtələri arasında məsafə 12-dir. Toxunma nöqtələri bunlardır. Bunlar arasında məsafə AB oldu 12. Bizdən istəyir çevrənin radiusunu tapın. Tap deyir, tapaq. Radiusunu mərkəzlə birləş. C nöqtəsindən mərkəzi birləşdirək. Bu 90 dərəcə. Düz bucaqlı üst bucaq. 10, bu AB 12-dirsə, bu nöqtədə yarıya bölünür. 6, 6. 12-ni böldüm 2-yə. Düz bucaqlı üst bucaqdır. Demək bu 6, hipotenuz 10. Katetin biri 6-dirsə, digər katet oldu 8. Çünki 6-nın kvadratı üstəki 8-in kvadratı bərabər 10-un kvadratı. Biz əgər buranı tapsaq, hipotenuzu bütöv. Yəni buranı da tapsaq, radius taparıq. Davam edək. Düz bucaqlı üst bucaqda bu düz bucaqlı üst bucaqda belə bir düsturu var. Hündürlüyün düsturu. H kvadratı bərabər. Bura bir dənə M yazaq. H kvadratı bərabər CM vur OM. H neçədir? 6. 6-nın kvadratı bərabər. CM. CM 8-dir. OM isə yazaq. Yəni, OM olduğu kimi yerinə yazıq. OM-i tapaq. Buradan OM bərabər. 6-nın kvadratı belə deyilir. Vuruq, vuruq, hasil. Hasili bölürəm vuruqa. 6-nın kvadratı 36. 36-nı bölürəm 8-ə. İxtisar gedir 9 bölü 2. 4 tam 10'da 5. Deməli, bura oldu 4 tam 10'da 5. İndi radius tapaq. Deməli, R kvadrat... Üstə gəl. AC kvadrat, yəni 10-un kvadrat. Bərabər C10-un kvadrat. R kvadrat bərabər. 10-un kvadrat. Üstə gəl. 10-un kvadratı 100-dür. Bərabər C10 neçədir? 8-dən 4,5-in cəmi. 12,5. 8-in üzərində 4,5 gəldim. Tapdım. Yəni bu 8, bu da 4-dən 12,5. Bərabər 12,5-in kvadratı. Buradan radiusu həll edib özünüz tapın. 29-da da baxaq. Fərqli deyə məcbur olub yazıram. A nöqtəsindən radiusu 3 cm olan çevrəyə B və C nöqtələrinə toxunan 2 dənə xətt. Deməli, B-də toxunur və C-də toxunur. A nöqtəsindən çevrənin mərkəzinə qədər məsafə 5-dir. Mərkəz budur. Deməli, AO bərabər 5. BC parçasının uzunluğunu tapın. Aydın məsələ ki, bura perpendikulyardır. B-nin onu birləşdirir. Bura 90 dərəcə. Radius 3. Deməli, OB 3. Bu da 3-dür. Bu da 3-dür. AO da 5-dir. İndi bunu necə tapaq ki, bizim üçün rahat olsun. Deməli, AO 5-dirsə, 5. Katetin biri 3 isə digər katet olacaq 4. Düz bucaqlı üst bucaqdır. 3, 4, 5. Pifaqor ədədləri. 29-da bizə deyir, BC-ni deyir tapə. Bu, BC-nin hündürlüyüdür. Bu da
elə buna bərabərdir. Biz h tapsaq, bc bərabər 2h yazıb taparıq. Düzbucaqlı üçbucaqda hündürlüyün düsturu belədir. A vur b böl c. Belə bir düstur var. Bir tərəf a götürək, bir kat edib b götürək, hipotenuzu da c götürək. Deməli a oldu 4, b oldu 3, c oldu 5. 4 dəfə 12, 12-ni 5-ə vururam, 2 tam ondadır. BC bərabər 2 vur H. 2 vur 2 tam onda 4. O da edir nəsə 4 tam onda 8. B bəndi. Radius 6 cm-ə bərabər olan çevrə R bərabər 6. C nöqtəsindən CA kəsəni çəkilmişdir. Deməli CA kəsən AOC 90 dərəcə. AOC. Bura olub 90 dərəcə. Deməli düzbucaqlı üçbucaqdır. CO 8. C-dən O-ya qədər məsafə 8 isə bizə deyir nə etap BC-ni etap. Deməli bu radiusdur. 6. Bura 8. Düzbucaqlı üçbucaqdır. Kat edin biri 6, digəri 8 olsa hipotenuz olacaq 10. 6, 8, 10 oldu pifaqor ədədləri. İndi baxaq bizdə nə istəyir BC-ni. Bu tərəfə uzadaq 1. 6-dır bu radiusdur. Bura bir M yazaq. Belə bir düstur var. CB vur CA bərabər CY vur CM. Bu 6-dır. OM 6. Çünki radiusdur. Bu da radiusdur. Bu da 6-dır. C-dən O-ya qədər 8-dir. Bura 6-dırsa bu olacaq 2. İndi düzdür. Biraz balaca çəkilməkdə eyib yox. İndi bax CB bizdən X istəyir. C-a nə qədər? C-dən A-ya 10. C-yi. C-yi 2. C-M. C-dən M-ə qədər. 2, 6. 6. 2 üstəqil 6, 8. 8-in üzərinə 6 yerəm 14 idi. Və salam X bərabər. 2 vur 14, 28 böl 10. 2 tam 8. 31-ci çalışma nə oldu? C bəndi. Çevrə üzərində ardıcıl olaraq B, C, D nöqtələri verilmişdir. C nöqtəsindən çevrəyə çəkilən toxunan. Deməli, çəkirəm bir çevrəni. Üzərində C nöqtəsindən bir dənə toxunan çəkirəm. Bu toxunan ilə DB vətərinin uzantısı kəsişir. K nöqtəsində kəsişir. D-ni harada götürək, B-ni harada götürək. Bizə deyik, KB böl BD bərabər 4 böl 5. KB böl BD. 4 böl 5. Deməli, B-ni burada götürürüm, D-ni burada. KC 12. Bucaq DKC 60 dərəcə. Bizdən DC vətərinin uzunluğunu istəyir. Buraya yazıq A. Görək bunu nə cür tapırıq. Belə bir düsturumuz var. KB vur KD. Bərabər KC-nin kvadratı. KB 4x-dir. KD. K-dan D-yə qədər. 4x-dir, 5x-dir, yəni 9x-dir. Bərabər KC-nin kvadratı, yəni 12-nin kvadratı. 4x 9-a x-ə vuranda 36x kvadrat bərabər. 12-nin kvadratı 144. Buradan x kvadratı bərabər 144-ü bölürəm 36-ya. O da bərabər 4. 4 də 2-nin kvadratıdır. X kvadratı bərabər 2-nin kvadratı, x bərabər 2. İndi KD bizə nə verir? KD bərabər 4x üstəqil 5x, yəni 9x. X 2-dir. 9 vur 2 bərabər 18. Demək, KD oldu 18. Kosinuslar teoremindən işləyək bunu. Bu bucaq 60 dərəcə, üç bucaq. Kosinuslar teorem düsturu belə idi. A kvadratı bərabər
B kvadratı üstü qədər C kvadratı çıx 2 BC kosinus alfa. Alfa bu 60 dərəcə. Kosinus 60 dərəcə. A budur. 60 dərəcə ilə 60 dərəcənin üzbəüz tərəf olur A. A budur. 60'dan üzbəüz. Bir tərəfi B götürürəm. Digər tərəfi də C götürürəm. Demək bərabər B kvadrat 12'nin kvadrat üstə gəl. 18'in kvadrat çıx. 2 vur B vur C. 2 vur. 12 vur 18 vur. Kosinus 60 dərəcədir 2 də 1'dir. 2 ilə 2 7 ixtisar. Demek 12'nin kvadratı 144 üstü. 18'in kvadratı 324 çıx. 12'nin 18'i vururum 216. 144 ile 324 toplasam. 468'den de 216'ını çıxıram. 252. 252'de 7'ye bölende demek 7'ye bölünür de 36 vur 7 denir. Deməli, A kvadratı bərabər 36 vur 7. A da bərabər kök atdı 36 vur 7. 36'dan kök 6 çıxır. 7 qaldı kökün içərisində. Deməli, nə oldu? Cavab 6 kök atdı 7. Deməli, 34-cü çalışmada CK vur KD 18'dir. AK çıx KB 7'dir. AB'ni tapın. Deməli, KB'ye X götürək. K yazım. X götürək. Olur AK çıx X bərabər 7. Buradan AK bərabər X üstə gəl 7. AK yazım X üstə gəl 7. AK vur BK. Yəni AK vur KB. Bərabər CK. K bunu. CK vur KD. CK vur KD onsuz da 18'dir. AK x üstə gəl 7'dir. KB x'dir. KB x yazmışıq. Buna həll edəsək x bərabər 2 alarıq. Birini də alarıq mənfi 9. Həll eləmədim. Mənfi 9 onsuz da bizə lazım deyil. X bərabər 2 aldım. Bizə deyir AB'ni tapın. X üstə gəl 7, X 2-dir. 2 üstə gəl 7 buldu, AK oldu 9. BK'da 2. 9 üstə gəl 2. 11. Yəssiz salam. 35-ci dənə buna oxşardır. Keçək neçəyə? 36-cıya. Demək 36-ya baxaq. AY 3-dür. YB 8-dir. C-yə 6-dır. Kosinus B-7, yəni kosinus alfa. 4-də 1-də DB-ni tapın. X tapaq. Biz əvvəl bunu tapsaq, kosinus 4 teoreminin X taparıq. Bunu necə tapıram? Buraya yazaq məsələn nə? Belə deyilir, bunu A götürəm. Bunu X götürəm. A-nı tapmalıyıq. A bərabər sal. X vur 6-ı. Bərabər 3 vur 8. 3 dəfə 8, 24. 24-ü 6-ya bölürəm, 4. Deməli, x bərabər oldu 4-də. Deməli, a kvadrat bərabər yenə b kvadrat üstə qədər c kvadrat çıx 2bc kosinus alfa. İndi bu x olmasın, b olsun. Önəmli deyil. B-yə də c götürürəm. Bu da alfa. B kvadrat b 4-dür. C-ni 8 götürmüşük. 2 vur B vur C. 2 vur. 4 vur 8. Vur kosinus alfa da 4-də 1-dir. Da buradan həll edib A-nı özünüz tapın. Demək 38-ci çalışmada xaricdən toxunan 2 çevrədən birinin radiusu 1. Ortak toxunanların toxunma nöqtələri arasında məsafə 6. Demək ortak toxunanları budur. Bu məsafə 6. A, B. Birinin radiusu 1. Balacanın radiusu oldu 1.
Buradan da buna bir böyle radius seçirəm. Mərkəzləri birləşdirirəm. Bizə deyir ikinci çevrənin radiusunu tapın. Bu çevrənin radiusunu tapın. Baxın bura. Radius toxunana perpendikulyardır. İndi bunu qırağda belə çəksək. Bax bu. A, B. Oldu düz bucaqlı trapeziya. O, O, 1. Bu da 1'dir. Bura R'dir. Deməli, O, O, 1 oldu nə? 1 üstü gəl R. O, A, 1. A, B, 6. O, 1, B'də R'dir. İndi radius tapaq. Trapeziyanın hündürlüyünü çəkək. Bu hündürlüyü elə bax, bu da 6'dır. Bu hissə 1'dir. Bu hissə R'dirsə, bu hissə olacaq R çıx 1. İndi Pifaqor tətbiq edək. Bunun kvadratı üstə gəl, bunun kvadratı bərabər bunun kvadratı. Yəni R üstə gəl 1'in kvadratı bərabər R çıx 1 kvadrat. Üstə gəl 6'nın kvadratı. Bu tənliyi həll edib nədir? Həmin bu R'i siz özünüz tapacaqsınız da bu tənliyin açılışı mən yazım. Düsturun açılışı. Yazıb neynəmək lazımdır? Tapmaq lazımdır. 40-cı çalışmaya baxaq. Demək AF1. AF1. AB bərabər. AY bərabər CY. AB, AY, CY. Üçü də bir-birinə bərabər. AB-ni götürürəm X. C-yə də oldu X. AY-yə də oldu X. Bu 1-dirsə, bu hissə olacaq X çıx 1. Çünki 1-in üzərinə bunu gəldikdə X etməlidir. 1-lər gedir, qalır X. Demək belə, sonra B-yə DF 15. D'dən F'e qədər 15'dir. Bizə deyir B yeni tapın. B'yə yazaq Y. Baxın bura. Demək, AB'nin kvadratı bərabər AF vur AD'yə. Yəni, bunun kvadratı bərabər AF vur AD. AF 1'dir. AD neçədir? Baxın bura. Deməli bu 15'dir. Bu da 1. Elə də 16. Deməli A'dan D'yə qədər oldu 16. 1 vur 16 ilə 16. Deməli AB kvadratı bərabər 16. 16 4'ün kvadratıcısa deməli AB bərabər 4'ə. AB də X'dir. X bərabər oldu 4'ə. Deməli C'yə də 4 oldu. X bərabər 4. X çıx 1. Baxın. AY, AB AY'ye bərabərdir axı. AY ilə AB bərabərdir. Bu 4'dür. Bu 1'dirsə, bu hissə olacaq 3. İndi biz həll edək bunu. B'yə vur C'yə bərabər F'yə vur D'yə. Vur D'yə. B'yə Y'dir. C'yə 4'dür. F'yə 3'dür. D'yə baxaq. Buradan bura 15'dir. Bu 3'dürsə bu olacaq 12. Çünki 12'nin üzərinə üst gəlində 15 enir. 3 vur 12. 3 vururam 12'yə. 36. 36'ını da böyürəm 4'ə. Deməli Y oldu 9. Bizdən B'yə nə istəyirdi? Cavab neçə oldu? 9. 42-ci çalışmaya baxaq. Figur verilib, figuru çəkdik. Radiusu 4. Yəni bu oldu 4. Uyğunluğu müəyyən edin. BAC 60 dərəcə. Birinci. Bucaq BAC bərabər 60 dərəcə olarsa. BAC bucaq. Bura 60 dərəcə olarsa. Bizə nə istəyir? AB-ni istəyir. Şərtlərdə bir də A-nı istəyir. AB-nin A-nı tapaq.
A nöqtəsi ilə mərkəzi birləşdirirəm. Bu oldu 30 dərəcə, 30 dərəcə. 30-un qarşısındakı nə olurdu? Hipotenuzun yarısı olurdu. A o olurdu nə? 8. Deməli 4-ü vurdum 2-yə 8. A o bərabər 8 varımızı görək və C bəndi. Birinciyə aid oldu C. Sonra A B-ni tapaq. 30-un qarşısındakı 4-dürsə, belə deyək, 30-un qarşısındakı x-dürsə, 60-un qarşısındakı kökdə 3 vur x olurdu. Kökdə 3-ü də vururuq x-ə, yəni 4-ə. Olur 4 kökdə 3. Və salam. Demək, AB 4 kökdə 3 varımızdır. Xeyr, yoxumuz. Demək, bu olmadı. Birinciyə aid oldu 42-də. Demək, birinciyə aid oldu ancaq nə? C bənd. İndi baxaq. İkincidə BAC 90 dərəcə. Yenə şəkli məcburum bir də çəkin. Bura 90 dərəcə. Radius 4. A, B, C. 90 dərəcə isə bölündü 2 yerə. 45 dərəcə, 45 dərəcə. 45, 90. Demək, burada 45 dərəcə oldu. Oldu bərabər yanlı çıxacaq. 45, 45. Burayla bura bərabər. Bu 4 cm isə bu da oldu 4 cm. Deməli, bərabər yanlı düz bizəli çıxacaq da böyle olurdu. Katetlər ikisi R, R olanda A, O nə olurdu? Kökdə 2, R olurdu. Kökdə 2-ni vururam. R-ə, yəni 4-ə. 4 kökətdə 2. Deməli, AB 4, AO 4 kökdə 2. Varımızı görək. AB 4, A bəndi. AO 4 kökdə 2, D bəndi. İndi bunun üçüncüsünə nə deyək görək? 120 dərəcə. Yəni 120 dərəcə isə 120-ni böldü 2-yə 60 dərəcə. 60 dərəcə, 60 dərəcə. Birləşdirək bunu. Radiusu 4-də onsuz da verib. 60-dırsa bura olur 30 dərəcə. 30-un qarşısındakı x olurdu. 60-ın qarşısındakı olurdu nə? Kökdə 3x. Deməli bu olur kökdə 3x. Biraz böyük yazam. Demək kökdə 3 x bərabər 4. X bərabər 4 bölü kökdə 3. Yəni AB bərabər oldu nəyə? 4 bölü kökdə 3 var. Y bəndi. Bəs A nə olacaq? 2 x. 90-ın qarşısındakı 2 x olur. Yəni R. Gəlin görüm. A bərabər 2 vur x. 2 vur 4 bölü kökdə 3. X axı 4 bölü kökdə 3-dür. 2-ni vururam 4-ə 8 bölü kökdə 3. Var elə cavab. Bəli, B bəndi. Və B bəndi. Deməli, üçüncüyə aid oldu nə? Y ilə B. Keçək sonuncuya. Deməli, AB ilə CD çevrəyə toxunandır. AC kəsən. Bu kəsli çevrə. AB 6, AK 2. AB 6, AK 2. Sonra YC 4. Y'den C'ye 4. Bizden C'deni istiyor. X. C'deni tapmaq için biz evvel bunu tapmalıyıq. Demek C'd kvadrat beraber C'ye vur CK. Burada K'nı belə yazıq rahat olsun. Bizden de bu yoxdur. Onu da buradan tapacağız. AB kvadratı bərabər AK vur AY. AB kvadratı AB 6'dır. 6'nın kvadratı bərabər AK 2'dir. AY'ni tapaq. AY bərabər 6'nın kvadratı 36. 36'nın 2'ye bölüm 18. Və buradan bura 18 oldu. Bu 2'dirsə belə yazaq da. Bura 18'dir.
Bu 2 ise bu oldu 16. 16 üstü gəl 2, 18. Yəni 18'dən 2'ni çıxdım, 16 aldım. İndi C-D kvadratı bərabər. C-Y neçədir? 4. CK. C-dən K-ya. 4 üstü gəl 16. 20. 4 dəfə 20, 80. Yani buradan C-D bərabər kökətdə 80. 80 da 16 vur 5'dir. Kökdə 16 vur kökdə 5. 16'dan 4 çıxır, 5 qaldı kökün içərisində. Və salam. Hələlik bu qədər. Əziz şagirdlər, əziz balalar, bu bölmə bitdi. 44-cü siz yazın. Sağ olun, Allah'a emanet olun.